Milyonların şovsunda yeniden görüşmüşük ki yine de verişimizin baş sponsoru Bir Bank'tı. Bu hafta da oyuncularımız yine de esas hedefe doğru gelecekler. Kim zengin olmak istemez ki? Dostlar 100 bin manat göresen kiminse olacak mı? Hele de bu meblağ bir nefer tarafından kazanılmayıp. Yüzlerle oyuncunun iddia ettiği, minlerle insan oynamak istediği ve nihayet 10 binlerle insanın anket gönderdiği bu oyunda yalnız seçilen insanlar oynuyor ve o insanların oyunu bize çok maraklıdır. Bugün de daha bir oyunu izlemek için bir araya gelmişik ve bir araya gelmemişten önce hemşeki kimi test verdik. Covid testimizin cevabı negatif. Odur ki rahat oynayabilirik. Karşılayın Sumgayt'tan Elçin İsmail'i. Hoş gördünüz. Hoşçakalın Yöre. Ne geçen bir tesadüftür ki nihayet ki uzun müddet gözleyenden sonra size zenk geldi. Dediler ki gelin oynuyoruz. Milyonların şovuna davet aldız. Bu haberi ilk kimle bölüştünüz? İlk aile üzerine. Güzel. Hansı şeraitte bu zenk gelmişti size? Ben öyle evdeydim. Nahar vaxtında gelmiştim. Astım telefonu için zenk geldi. Ben sevindim. Uşaklar da benimle beraber sevindiler. Güzel. Esas işiniz nədir? Esas işim öz sənətim dərzilikdir. Qabaq işləmişəm Sovet vaxtında. İndi direk laqonda təmirinlə məşğulam. Gözəl. Anketinizdə çox maraqlı insan olduğunuzu başa düşdük. Və mən bildiyim qədəriyle seçimlərdə sizə xeyli sual verdilər, xeyli cavab, düzgün cavab aldılar. Ona görə dedilər ki, onunla mütləq oynamaq lazımdır. Çox sağ olun. Bugün bu oyuna kimlə gəlmişsiniz? Oğlumla, Məhəmmədlən. Oğlum Məhəmməd. Məhəmməd hoş gəlmisiniz. Uğur olsun. Allah kömək olsun. Elçin müəllim, biz 15 sualın sınağından keçəcəyik. Bu sınağı birgə keçəcəyik. 100 min manatı qazanmaq üçün bütün suallara cavab verməlisiniz. 5-ci suala cavab verəndə ilk itirilməyən məbləğ 200 manatı qazanırsınız. Bundan başqa 3 köməyiniz var. 50-50-yə, dosta zəng və bir də tamaşaçıların köməyi. 5-ci sualdan sonra 2-ci itirilməyən məbləği təyin etmək hüququ sizdədir. Bunu istənilən anda edə bilərsiniz. Və unutmayın ki, istənilən anda oyunu saxlamaq da sizin, yəni ki, əlinizdədir. O mənada ki, pulumu götürüb gedirəm deməyə usanmayın. Xatırladım ki, pul mükafatınızı bir bank vasitəsilə sizə elə bu axşam köçürmək imkanım olacaq. Əlbəttə, elə bu axşam 100 minin hamısını qazansaz. Allah köməyin olsun, inşallah. Qismətdən əvarsın. Elçin müəllim, oynayaq. Birisi əvvəlcə mən bura gəlməmişdən qabaq. Çox böyük həyəcanım var idi. Mən gəlib sizi burada necə bir insan oldu, insanlara necə bir ünsiyyət yaratdığınızı görəndən sonra ki, insanları necə ruhlandırırsa, elə bir ki, o həyəcan 50-50-yə keçdi. Süper. Qalan 50-si də indi keçəcək. İnşallah. İndi başlaya bilərik istəsəz. Milyonların şovsu sizin için başlayır. Çok sağ ol. İlk sualım 10 manat kazandırır. Aşağıdakilardan hansı barmaq adıdır? A. Anonim, B. Ləqəbsiz, C. Adsız, D. Soyadsız. Anonim, ləqəbsiz, soyadsız bu üçün qırağa qoysaq adsız olur. Adsız. Adsız. Adsız barmaq olur. Ha. Hansıdır o? Məmlən üçüncü olmalı, dördüncü olmalı. Babu barmaq, babu. Adsızdır. Adsız. C adsız deyirsiz və yanılmırsız. Çeçələ barmaq, orta barmaq, bu... Şəhadət barmaq. Şəhadət, bu da baş, baş barmaq. Doğrudur. Ah, ikinci sual. 20 manat. Aşağıdakı canlılardan hansı daha kiçiydi? A. Toyuq, B. Xoruz, C. Çolpa, D. Cücə. Mənim həyətdə toyuq cücəm var, ona görə mən buna tam əminliklə cücə deyirəm. Neçə toyuğunuz var? 15 dənə olmalıdır. Onların içərisində ən balaca cücələrdir. Cücələrdir. D. Cücə. D. Cücə. D. Cücə doğru cavabdır. Cücə ilə çolpağın fərqini bilirsiniz? Cücə ilə çolpağın, çolpa biraz böyüyür. Hətta
bir müddət var ki çolpa kəsilmir. Mən sizə daha çoxun deyim də. Cücə lap təzə doğulan toyuqdur, belə deyək. Çolpa 70-90 gündən sonra adlanır və bir müddətdən sonra artıq toyuğa çevrilir. Düzdür, indi biz çolpa deyirik, amma günləri saymadan. Hər halda saya-saya gedib 15-ci suala çatmaq ümidi ilə növbəti sual. Üçüncü sual 50 manat qazandırır. Məsələ görə Leyliyə kimin gözü ilə baxarlar? A. Məcnunun, B. Kərəmin, C. Fərhadın, D. Xosrovun. Leyli deyilənə görə çox gözəl olmayıb. Mən eşitdiyimə, oxuduğuma, bildiyimə görə. Ona görə deyirlər ki, Leyliyə gərək Məcnunun gözü ilə baxasan ki, onun gözəlliyini görəsən. A. Məcnun. A. Məcnun. Bu son qərarınızdır. Bəli. Və bu doğru cavabdır. Dördüncü sual 100 manat. Corat qəsəbəsi hansı yeməyi ilə məşhurdur? A. Ləvəngi, B. Qutab, C. Biti, D. Dolma. Sumqayıtə gəlsəz biz tərəfə, mən sizi mütləq apararam Corat Qutab yeməyə. Cavabınız Qutabdır deyəsən. Bəli. B. Qutab. Bəli. Ah, Sumqayıtdan olduğunuzu kompüter unutmuşdu. Düz cavab veririz. Ürəyimiz qutab istədi. İnşallah qonaq olarsınız, apararam sizi. Beşinci sual. Hələ ki siz mənim qonağımsınız. Ona görə də ilk etə girməyən məbləğə doğru gedirik. 200 manatı görək qazana biləcəksinizmi? Nəfəs orqanlarını zərərli maddələrdən mühafizə edən maska necə adlanır? A. Refrigerator, B. Reduktor, C. Reaktor, D. Respirator. Hal-hazırda ondan hamı istifadə edir, demək olar ki, respirator. D. Respirator. Bu son cavabdır. Bəli. Refrigerator soyuducu qurğu, reduktor maşının təkərlərini hərəkətə gətirən hissəsidir. Reaktor isə enerji almaq üçün qurğular sistemidir. Respirator isə doğrudan da maskanın adıdır. İlk 5 sualı geridə qoydum. Allah köməkiniz olsun. İlk itirməyən məbləğ sizindir. 200 manat o deməkdir ki, oyun necə bitir bitsin o pul sizindir. Sizdən soruşsalar ki, nə qədər pulunuz var? Bu suala necə cavab verərsiniz? Nə qədər pulum var mənim? Mənim 4 dənə brilliantım var evdə. Övladlarınızdan danışırsınız? Bə, ondan artıq pul mənə. Onlar mənə bəs edir. Maşallah. Heçim mənim, bəs nə qədər pul üçün gəlmişsiniz şovumuza? Yalan deməyəcəm, onsuz da bura gələnlərin, kim də desə ki, mən oyun üçün gəlim, kim bura hamı pul udmaqdan ötürü gəlir. Mən də həmsini. İndi qismət nə qədər olsa, hara qədər gedə bilsəm... Tutaq ki, 100 min qazandınız. 100 min qazansam, mən övladlarımın həyatını dəyişərəm. Elə bil, 4 brilliantı üzüyə, necə deyərlər, daşı deyirlər, o çərçivəsinə salacaqsınız. Nə edəcəksiniz? Onlar üçün nə etmək istəyirsiniz? Böyük oğlum hələ də subaydı. Oo, onun evlənmək məsələsi düzəlir 100 mindən. O müharibədən gəldi, sonra düzəldi təzdən hərbiyə. Birinci növbədə onu evləndirərdim. Ondan sonra da bu pislərin hamısı qızın nişanlıdır, onun zərzəhizini alardım. Gözəl. Sonra da o pislərin. Görək, görək, artıq maraqlıdır. Artıq mən sizə azarkeş deyirəm və istəyirəm ki, bu pulu udasız. Altıncı sual. 300 manatı itirilməyən məbləğ kimi təyin etmək istəyirsinizmi? Hələ ki, yox. Hələ ki, yox. Sualı eşidin. Məmməd Səid Ordubadinin məşhur romanı necə adlanır? A. Küləkli Təbriz, B. Dumanlı Təbriz, C. Günəşli Təbriz, D. Yağışlı Təbriz. B. Dumanlı Təbriz. Dərhal cavab verirsiniz, düşünmədən. Düşünmədən. B. Dumanlı Təbriz son qərarınızdır. Mən düşünürəm ki, biraz tələsirsiniz. Amma yanılmadığınız üçün sizi təbrik edirəm. Çox sağ olun. Mən ona bildiyim üçün ona...
Əla, əla. Bu Səttarxan və Bağırxan qəhrəmanlıqları haqqında tarixi əsərdir. Ümumiyyətlə, tarixi roman janrının gözəl nümunəsi hesab olunur. Burada Cənubi Azərbaycandakı inqilab təsvir edilib. Növbəti sual 7-cidir. 400 manat itirilməyən məbləğ kimi təyin edilsinmi? Hələ ki, yox. O zaman sual. İlk qadın kosmonavt kimdir? A. Valentina Tereshkova, B. Svetlana Savitskaya, C. Anna Lee Fisher, D. Helen Sharman. Yuri Gagarin uçmuşdu. Ondan sonra da ilk Sovet kosmonavtı Valentina Tereshkova oldu. Burada Yuri Gagarin'dən sonra ilk uçan kosmonavtdan yox. Yox, ilk qadın kosmonavt. İlk qadın kosmonavt Valentina Tereshkova. Dəqiq oldu. Dəqiq oldu. Valentina Tereshkova. Mən biləni dəqiq oldu. A, Valentina Tereshkova. Yaddaşı məni aldatmır, Sakar. Son qərardır bu? Bəli. Valentina Tereshkova. Bu xanımların yeri gəlmişən hamısı kosmosa uçub. Bilirəm, amma ilk Valentina Tereshkova. İl yadınızdadır? İl dəqiq yadımda deyil, amma onun barəsində çox oxumuşam. 1963-cü il. Valentina Tereshkova, düzdür. Səkkizinci sual 750 manat vədədir. O məbləği necə itirilməyən məbləğ təyin edək? Hələ ki, yox. Köməklərim var. Davam edirik. Məşhur Davis kuboku hansı idman növündə verilir? A. Judo, B. Güləş, C. Tenis, D. Hokkey. Bu biraz qəliz oldu. Güləşdən judo olmayacaq, hokkey də olmayacaq. Mən bilən C. Tenis olmalıdır. Açığı, mən də yadıma sala bilməm. Mən də başa düşürəm ki, judo və güləşdə kuboklar adətən, yəni məşhur adı olan bir kubok yadıma sala bilmərəm, amma Davis kubokunu ya tenis ya hokkey ilə bağlayıram və mən də heyf ki, hansıdır yada sala bilmirəm. Çünki hokkeydə də məncə Davis kuboku bilmirəm, amma mən bilən deyəsən. Stanley kuboku var, o bilməm, yəni də səhv salıram, amma Davis kuboku haradadır, onu bilmirəm. Biraz idman nazı məşğul olmuşam, ona görə biraz çətinlik oldu burada. Amma hansısa versiyaya sanki meyil edirsiniz. Elə bil ki, tenisə hokeydən daha çox inanırsınız. Hə? Baxın, bu son qərarınızdırsa tenis deyin. Yox, əgər köməkdən istifadə etmək istəyirsinizsə, üç köməyiniz var. Olsun tenisçi. C, tenis. Son qərardır. Qoy olsun. Olsun. C, tenis. Mən köməkdən istifadə etməsəydim, hokkey deyəcək. Bilmədim, tenis deməklə yanılmadınız mı? Özdə, mən istədim ki, tamaşaçılarımız da, bilirsiniz də, hər sualda əllərində pultlar var və cavab verirlər. Tamaşaçılar elə bir qüvvət ki, mən istəyəm onları. Əgər bundan keçə bilsən, o daha çətin mərhələyə saxlayın. Tamaşaçılarımızın tən yarısı sizin versiyanı seçib. Qalan yarısı hokkeyə inanıb. Görək kimin yarısı haqlıdır. Kompüter bizə cavabı deyəcək. Deyərdim 1-0 sizin xeyrinizə, amma 750-0 sizin xeyrinizə, 750 manatınız var. Bu ABŞ hərbi naziri Dwight Davis'in şərəfinə 1900-cü ildən keçirilən kubokdur. Kuboku o təsis edib. 9-cu sual. 1500 manat. Bu məbləğ itirilməyə məbləğ kimi təyin edəyimi? Suallar getirilsə səhətindəşi, ona görə eləyək, hər ehtimala qarşı. Bəlkə bu sualı yox, növbəti nə edərik? Üç köməyinizə toxunmam. Sizin sözünüz yerə düşünüzə düşmənin gözü sıxsın. Qoy olsun növbəti suala. Qərar sizindir, ya. Yox, mən sizin sözünüzü yerə salmaram. Oy, çox sağ olun. Amma yenə də bu sizin qərar. Yenə də öcə qərar verdim. 9-cu sual və 1500 manat.
kompüterin əsas yadda saxlama qurğusu olan diskin digər adı nədir? A. Parabellum, B. Browning, C. Mauser, D. Winchester. Kompüterdən mənim heç anlayışım yoxdur. Ona görə mən tamaşaçıların köməyindən istifadə edərdim. Ha. Yəni mən düz başa düşəyəmsə, siz heç Mən heç bunların heç birini anlayışım yani, yoxdur. Ya Winchester, ya Parabellum sizin üçün faktiki fərqi yoxdur. Ha. Anladım. O halda dosta da zəng etmək istəmirsiniz. Əlli-əlliyə etməyin mənası yoxdur, çünki qalan iki variant sizə heç nə verməyəcək. Tamaşaçıların köməyinə istifadə edirsiniz. Mən xahiş edirəm auditoriyamızdan, pultları əllərinə alsınlar. Sizin üçün gözəl bir fürsət yaranır. Bayaqdan 8 sualı geridə qoymuş iştirakçımız Elçin İsmailovun növbəti qalan 7 sualdan birində köməyinizə ehtiyac var. Sualı təkrar edirəm. Kompüterin əsas yadda saxlama qurğusu olan diskin digər adı nədir? A. Parabellum, B. Browning, C. Mauser, D. Winchester. Doğru variantı pultunuzdaki müvafiq düyməni sıxmaqla bildirirsiniz və kömək olursunuz. Sizin üçün səs vermə anı indi başlayır. Oh, tamaşaçılarımızın fikri belə bölünüb, Winchester cavabına hamı yox. Auditoriyanın üçdə biri səs verib. Güman ki... Mən hörmətlə yanaşıram, onların sesliyi cavab seçsəm. Dave Winchester deyirsiniz. Dave Winchester cavabını seçirik və görək düzdür yoxsa yox. Bunların hamısı odlu silah markalarıdır. Amma kompüterin əsas yadda saxlama qurğusu olan diskin adı da onlardan biridir. Onun adı Winchester. Bir də səhv edirdilər, hə? Nə olar, heç nə olmazdı. Yaxşı, 10-cu sual 3000 manat. O olsun, itirilməyən məbləğ. İtirilməyən məbləğ. Qismət olsa, hə? Yaxşı, 10-cu sualın 3000 manatını kompüterdən itirilməyən məbləğ kimi təyin etməyi xahiş edirəm. Elçin mənim davam edəyim. Buyurun. 10-cu sual belədir. Jules Verne'in əsərində Kapitan Grant'ın axtarışında iştirak edən gəmi necə adlanırdı? A. İspaniola, B. Britaniya, C. Duncan, D. Lincoln. Əsəri oxumusuz mu? Əsəri oxumamışam, onun filminə baxmışam. Kapitan Grant'ın axtarışı. Onun filmi olmalıdır, mən bilən deyəsən. İki köməyiniz qalıb. Maraldı hansı variantlar arasında qalmışsınız? Britaniyanı seçməzdim. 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 Çünki? Lincoln'ı da seçməzdim. İspanyolun ilə Duncan'ın arasında qalardım. Aa. Bu yerdə baxın da iki köməyiniz qalıb. 50-50-yə iki səhv variantı yığışdıra bilər. Qalan iki variantdan birini seçmək imkanınız var. İki variantdan birini seçmək yox. Gəlin dosta zəng edək. Bilirsiniz kimə zəng edək? Xəyalə müəlliməyə. Xəyalə müəllimə bu suala cavab verə biləcək? Cuma deyirəm. Bəlkə 50-50-yə köməklə istifadə edək? Yox. Xəyalə müəllimə məncə daha düzgün cavab verə bilər. Anladım sizi. Bu vacib və əhəmiyyətli məqam da xəyalə müəllimənin köməyi istəyirsiniz. Bu uşaqlarınızın müəlliməsidir, yoxsa? Uşaqlarımın müəlliməsidir. Aa, nə gözəl. Xəyalə müəlliməyə əgər bu qədər etibar ediriksə... O həddini artıq çox mütəalə edib, özü də dil və ədəbiyyat müəlliməsidir. Dil və ədəbiyyat müəlliməsidir. Ona görə mən ümid edirəm ki, o bir dəfə... Başa düşdüm. Yəni, əgər onun bu əsəri oxuma ehtimalı varsa, 100% ki, sizə kömək edə bilər. Mən bilən o çox mütəalə edib, o bilə bilər. Cumanım, yəni ki, ona hal-hazırda. Gəlin yığaq, görək xəyalə müəllimə bizə kömək edə biləcəkmi? Xəyalə müəllimə nə əlaqəyə çıxır? Alo. Axşamınız xeyir Xəyalə müəllimə. Axşamınız xeyir olsun. Sizi narahat edən Fatihdi milyonların şovsundan. Buyurun. Mənimlə üz-üzə sizin uşaqlardan birinin valideyni Elçin İsmailov əyləşib.
buyurun. Və o dedi ki, bizim uşaqların müəlliməsi növbəti sualda mənə kömək edə bilər. Bu kömək üçün sizi yığmışıq, 30 saniyə vaxtınız var. Xəlim əlimə, Jules Verne'in Kapitan Grant'ın axtarışında ki, gəmin necə adlanır? İspanyola, A. İspanyola, B. Britanya, C. Duncan, D. Lincoln. Səhv eləmirəm, siz Duncan olmalıdır. Çox sağ olun. Buyurun. Ya səhv edirsə? Səhv edirsə nə olur, heç nə olmaz. Heç nə olmaz. Heç nə olmaz. C. Duncan son qərarınızdır? C. Duncan deyirsiniz və... mən sözün açığı bu etibar hissinə məhəddələm. Siz zəng vurdunuz, o dərhal dedi, bir vaxt da qalmışdı, bir dəqiqləşdirərdiniz. Biraz da sizi intizarda saxlamaq üçün mən bu sualı tamaşaçılarımızla oynayacağım. Jules Verne'in əsərində Kapitan Grant'ın axtarışında iştirak edən gəmi necə adlanırdı? Kapitan Grant'ın öz gəmisi yox. Onun axtarışına çıxan gəmi. A. İspanyola, B. Britanya, C. Duncan, yoxsa D. Lincoln. Elçin müəllim, necə gözəl oyun gedir. 10-cu sual öncəsi, ilk itirilməyən məbləğdən sonra ikinci itirilməyən məbləği təyin edirsiniz və kömək üçün bu sualda uşaqların müəlliməsinə müraciət edirsiniz. O da variantlar içərisində Duncan variantını dərhal deyir. İspanyola Dəfinələr adasındakı gəmidir. O, əlbəttə kənara qoyulasıdır. Lincoln Jules Verne'in digər əsərindən gəmidir. 80 min lö su altında. Duncan və Britanya Kapitan Grant haqqında əsərdən iki gəmidir. Amma mən demişdim, Kapitan Grant'ın axtarışında iştirak edən gəminin adını çəkmək lazımdır. Kapitan Grant'ın Britanya gəmisinin adını yox. Duncan doğru cavabdır. Həqiqətən də mütaliəli müəllim bütün situasiyalarda cəmiyyəti xilas edə bilər. Nəinki bir nəfəri. Təşəkkürlər. 10-cu sualdan sonra 3000 manatı özünüz üçün sığortaladınız. Bu məbləğ istənilən halda bugünkü verilişdə oyun necə bitir bitsin sizindir. Çox sağ olun. Bundan sonra mən bu yorucu sualı sizə verməyəcəm. Məbləği sığortalayaq mı onu? İtirilməyən elan edəyim mi? Bundan sonra oyunun son 5 sualını eşidəcəksiniz. Və Elçin müəllim, 11-ci sual 5000 manat vəd edir. Sual belədir. Qırğızıstanda məşhur olan şırdaq nəyin milli növüdür? A. Xalça, B. Yemək, C. İdman, D. Musiqi. Şırdaq biraz adı elə bir yemək oxşuyur. Mənə də yeməyi xatırladır, açığı. Cənub zonasında olmuşsunuz? Cənub zonasında olmuşum. Sırdaq yemişsiniz? Sırdaq. Eşitmişəm, yeməmişəm. Bu da elə bir şey ona uyğun gəldi, şırdaq. Uyğun gəlir. Gəlir. Amma. Amma. Amması var burada. Çünki suallar yuxarı çıxdıqsa burada elə də məntiqlə fikirləşmək lazım deyil mən biləni. Siz yaddan çıxarmayın ki, qırğızların dili ilə bizim dil fərqlidir. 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 İndi qalır bircə başa düşmək ki, şırdaq nədir? Əlin əliyə götürək. Bu köməkdən istifadə etmək istəyirsiniz. Çıxış yolu yoxdur. Elə belə cavab da verə bilmərəm. Çünki bir dənə köməyim var. Bir dənə şey özümüz üçün qət edək də. Tutaq ki, yemək variantı çıxdı getdi. Səhv imiş. Onda nə edəcək? Xatırladım ki, hər an pulu götürüb gedə bilərsiniz. Onda musiqini götürmək olardı. Şırdaq. 50-50 edirik. 50-50 edirik. Mən kompüterdən iki səhv variantı yığışdırmağa xahiş edirəm. Şu
şükür bak. Musiqi de getdi. Yemək de getdi. Onsuz da burada mənim için heç bir şeyim yoxdur. Hə, 3000 manatı sığortalamısınız. Yəni indi düz cavab versəz, arada 5000. Ağ xalçanı seçərdim. Hə? Ağ xalça. Bu son qərardır? Hə. Ağ xalça? Ağ xalça. Birdən cavab verdi seç. Yəni müzakirə etmək imkanımız da olmadı. Mən çünki şırdaq yemək olmasaydı idman deyəcəydim. O barədə ki idman növünə də oxşayır, yox? Mən oxşatmadım sözün açığı idman. Yəni ola bilər bəlkə. Çünki xalça variantında tamaşaçılarımızın cəmi 14% ilə razılaşır. Faktiki olarak zaldaki her yettinci adam deyir ki xalça. Qalanı deyir xalça deyil. Ama siz düzünü bilirsiniz. Xalçadır. Beş bin manatı var bu adamın. 5000 manat. Çok süper. Çok sağ olun. Siz bilmeden de... Necəsə bilmirəm, necə əlaqələndirdi şırdaq xalçayla? Mən elə fikirləşdim ki, ancaq yeri aslan nəsə bir şey olar ki, şırdaqın üstü ilə gəl, ya şırdaq as yerə. İdman növündə şırdaq oyunu sözün aklı ağlıma gəlmədi. Şırdaq UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Qırğızıstanın bu siyahıda olan nadir incilərindən, yəni sənət növlərindən biri hesab edilir. Və o sizə 5000 manat kazandırır. 100 min manata can 4 sualınız qalıb. Amma bir köməyiniz də qalmayıb. Allah da köməyim. Elçin müəllim, 12-ci sual 8 min manat. Hansı şəhərin adının tərcüməsi şərq paytaxtı mənasını verir? A. Pekin, B. Tokyo, C. Ulan Bator, D. Pxenyan. Seçəsi olsaydım, aynı an beni seçərdim, Pekin'lə Tokyo'nu. Niyə? Çünki şərqdə əsas böyük paytaxtlar olardı. Ulan Bator demək olar ki, tarixdə belə adı düşən paytaxt kimi səslənmirdi ki, orada hansı mühüm hadisələr baş versin, yəni belə. Pxenyan da həmsini. Amma siz nəzərə alın ki, Pekin, Tokyodur, bunlar hə böyük ölkələrin paytaxtı olsalar da, zamanında özlərinə şəhər kimi ad seçəndə o iddiada olmaya bilərdilər. Başqa hansı məntiqlə gedə bilərik? Sözün asıl başqa məntiqlə 5000 götürüb gedərdim. Hara gedirsiniz? Evə, uşaqlarımın yanına. Çünki bilirsiniz, burada zaten mən sizi buradan başqa uşaqların yanına göndərməyəcəm. İstənilən halda uşaqların yanına gedəcəksiniz. Mən dediyim odur ki, oynayaq. Siz nəyi seçərdiniz? Variant olaraq? Hə, variant olaraq. Mən oynamağı seçərdim. Hansı variantı seçərdiniz? Bəs siz? Mən belə seçərdim. Pekini seçərdim. Çünki elə keçmişdən Pekin güclü həm dövlət olduğunu, həm də ki, oranın paytaxtı Çinin bütün dünya ilə əlaqəsi olub. Çinin. Çin elə o vaxtdan keçmişdən bütün dünyaya Çinin qablar da olub. Yəni ki, oradan çıxıb, çox şeylər çıxıb dünyaya. Amma şəhərin adının tərcüməsinin hədə şərq paytaxtı o ölkənin gücünə nə aidiyyatı var ki? Pxenyan deyirsiniz siz. Mən sizə deyim ki, o da zəif deyil. Hə. Heç zəif deyil. Ulan Bator.
Bəlkə Ulanbator, bəlkə Tokyo, bəlkə Pekin. O bəlkələrin arxasında biz nələr gizlənir? 2000 pul gizlənir. Sizin üçün 2000 nədir ki? Cibinizdə 5000 manat var. O 2000-i də itirsəm 3000 qalır. Mən deyərdim 3000 gizlənir. Çünki siz indi uduzmağı fikirləşirsiniz. Mən udmağı fikirləşirəm. Bizim fərqimiz budur. Fərqimiz budur, düzdür. Amma bir şey var ki, mən 3000-lə getsəm, mən uşaqların hərəsində heç olmasa 1000 manat verə bilməyəcəm. Amma 5000-lə getsəm, uşaqların hərəsində 1000 manat verə bilərəm. Özümə də 1000 manat qalar, yoldaşım. Elçi müəllim, uşaqları belə fikirləşərsinizsə, gəlin hərəsinə 2000 verək də. Onda kömək edeyim, mən cavabı düzgün deyim. Siz deyirsiniz ki, Fatih, uşaqların hərəsinə 2000 ver. Hə, nə olar ki? Elçin müəllim. Bəli. Bəs mənim uşaqlarım. Allah yetirər sizə inşallah. Siz hər gün oynayırsınız. Elçin müəllim, cavab sizin olacaq. Qazanc da sizin olacaq. O dərəcə risk eləmək istəmirəm. Yaxşı, tutaq ki, oynayırıq. Diyanmırsınız. Hansı cavabı verərsiniz? Hansı cavabı verərdim? Bütün eşitdiklərinizdən sonra, bütün qənaətlərimizdən sonra, danışdıqlarımızdan sonra. Təsəvvür edin, bu sualı ilk dəfə görürsün. Şərq paytaxtı. Ulanbator. Deyin də. Niyə demirsiniz? Deyim də onda, Ulanbator. Ya da pulu götürün. Yox, dedim Ulanbator. Sizin sözünüzü yerə salmadım. Dediniz ki, deyin, mən də dedim. 2000-dən keçərəm, amma sizin sözünüz yerə düşməz. Elçin müəllim. Niyə? Niyəsi odur ki, Ulanbator iki sözdən ibarətdir, ona görə. Düzdür, olan sözü ola bilər ki, bir söz bizim tərcümədə üç sözü verə bilər. Bu da var. O da ola bilər. İndi mən ona görə demək istəyirəm ki, 12-ci sual bu qədər asan olardı mı? Yox. Baxın, Bator sözü. Ulan Bator. Ulan... Bizim dildə Ulan Bator. Yəni ki, Bator gedir, o məhv olur. Düşünürüz ki, Bator sözü o deməkdir? Yox, mən elə belə bizim sözə uyğun gəldiyiz. Hə, Bator. Ulan Bator. Bator. Şəhərə o adı qoymazlar da, paytaxt şəhəri. O Azərbaycan sözü deyil, axı, o da var. Hər halda şərq dillərində bir məna kəsb edirsə, yəni o hamımız sanki bir coğrafiyanı paylaşırıq da, yəni yaxın söz ola bilər, amma... Amma olmaya da bilər. Olmaya da bilər. Həm də yenə deyirəm, batırdısa, batırdısa. Mənə də batıra bilər. Sizi batırdı. O mənə də batıra bilər. Ona görə də cavabınız? Cavabın pulu götürürəm. Əla cavabdır. Birinci elə bir Pekinlə Tokyonun arasında qalmışdınız. Tutaq ki, 50-50-yə köməyiniz var idi. Ulan Batorla Pekinyan gedərdi. Pekinlə Tokyodan hansını seçərdiniz? Pekinlə Tokyodan... İkisinin arasında şərq paytaxtı... Tokyonu seçmək olar. Çünki Tokyo daha şərqdə yerləşir bizdən. B Tokyo deyərdiniz. Deyərdim. B Tokyo. Bilmiyorum, ona mən indi elə belə dedim onu. Bəlkə də başqa, amma yəni ola bilərdi deyim, ola bilərdi deməyim. Başa düşürəm. Yaxşı Pekinyan deməkdir. Çünki Pekinyan dəniz kənarı düzənliyi deməkdir. Ulan Bator qırmızı pəhlivan deməkdir. Pekin və Tokyo arasında qalsaq, biri şimal paytaxtı mənasını verir, biri şərq paytaxtı. Şərq paytaxtı Tokyodur. B. Çox heyf istəyirəm ki, əlavə 3000 manatı bu sizə qazandırmadı. Amma 5000 manatın hamısı sizindir. Yaxşı ki, Ulan Bator bizi batırmadı. Hə, batıra bilər. Vay, vay, vay. İkimiz də gedmişdi ya ora. Allah eləməsin. Ay, dədə, vay. 5000 manat, hər uşağa 1000 manat, axırda da özünüzə də 1000 manat qalır. Təbrik edirəm sizi. Pul mükafatınız bu qədərdir və...
Çoxdan da bu qədər böyük məbləğ kiməsə köçürmürdüm və bir bank vasitəsilə sizin 5000 manatınızı pul artıq sizdədir. Çatdırdım. Mən sizin belə səmimi bu cür insan olduğunuzu təsəvvür edəməzdim. Görməyincə. Mən bir də müraciət edə bilərəm də bu oyuna. Az işar etmə. Müraciət edə bilərsiniz. Oynaya biləcəksiniz mi əmin deyiləm. Çünki bilirəm, bu ana 9000-dən çox insan oynamaq istəyir bizimlə. Və gördüyünüz kimi sırayla hər kəs gəlir. Görün nə qədər adam oynamalıdır ki... Növbə sizə də çatsın. Mən arzu edirəm ki, növbə sizə yenə çatsın. Özümə bunu arzu edirəm, çünki sizinlə bir də oynamaq istəyərdim. Çox sağ olun. Mənə xoş oldu sizinlə oynamaq. Elçin müəllim, mən sizinlə oyunu heç vaxt yaddan çıxarmayacağım. Çox sağ olun, minnətdarım. Təşəkkürlər. Çox sağ olun. Yaxşı sürət götürmüşük və gəlin sürəti azaltmayaq. Növbət oyunçumuz Şəkidən Mehman Rəşidov, qarşılayın. Xoş gördük. Xoş gördük Fatih bəy. Mehman bəyəm, sizi bizim oyuna nə gətirdi? İlk dəfə sizdə elan çıxan kimi nəsə televizyonun qarşısındaydım. Bu telefonu görən kimi əzbəri sıradır, həmən yığmışam. Həmən yığdım, ilk dəfə belə yığdı, avtomatik yığdı. Sonra maraq da oldu. Sonra deyim, iştirak eləmək olar, yaxşı olar. 60 yaşım var, dedim, televiziyada hər indiyə kimi çıxış eləməmişəm. Heç vaxt. Heç vaxt. Deyim ki... Yaxşı olardı ki, bir dəfə mən də televizora düşərdim. Əla. Belə bir fikir açdım ilk dəfə. Sonra başqa şeylərdə fikir açdım. Hələ də deyirsiniz, 100 min də 100 mindir də, hara baxırsam. Onlar da fikir açdım. O belə bir şey. Mən başa düşdüyüm kimi, işdə bu planlarınızı danışanda iş yoldaşlarınızdan biri sizə dəstək olmağa, necə deyərlər, razılıq verdi. Elmir İbadzadə bizimlə də, Elmir, xoş gəlmişsiniz. Elmir bəy, bəy, bəy. Beləliklə, Mehman müəllim, 100 min manata sizi aparan yolda 15 sual işitəcəyiz. 5-ci sualda qazanacağınız 200 manat ilk itirilməyən məbləğiniz olacaq. Bu məqama qədər xatırladım ki, 3 köməyiniz var. 50-50-yə, dosta zəng və tamaşaçıların köməyi. Bu məqam deyəndə mən əlbəttə 100 min manatı nəzərdə tuturam və 100 min manata qədər aparan yolda 2-ci itirilməyən məbləği siz təyin edəcəyiz. Onu da unutmayın ki, hər an... Sizdən öncə oynayan iştirakçı kimi pulu götürüb getmək kimi mükəlləfiyyətiniz var. Yəni, bunu necə istəsəz və hansı məqamda istəsəz edə bilərsiniz. Nə qazansaz elə burada bu axşam bir bank vasitəsilə sizə köçürmək edəcəyəm. Bu qədər rahat. Başlayaq? Təşəkkür, başlayaq. Mehman müəllim milyonların şovsu sizin üçün başlayır. Çox sağ olun. İlk sualım. 10 manat. Futbolda topun rəqibin qapısından keçirilməsi necə adlanır? A. Əl, B. Qol, C. Ayaq, D. Parmaq. Qol olar da, yəqin ki. B. Qol. B. Qol. B. Qol. 1-0 sizin xeyrinizə. Düzdür. İkinci sual və 20 manat. Vətəndaşlarla daha rahat əlaqə saxlamaq üçün qurumlarda nə fəaliyyət göstərir? A. Qaynar xət, B. İsti şua, C. Soyuq müstəvi, D. İlıq nöqtə. Yəqin ki, A variantı qaynar xət olar. Bu son qərardır? Bəli, bəli, bəli. Bəli, ilıq nöqtələri aradan götürmək üçün qaynar xət yaradır. Üçüncü sual, 50 manat.
Bu atalar sözü necə səslənir? Palaza bürün. A. Soyuq olmasın. B. Görən olmasın. C. Elinən sürün. D. Olduğun kimi görün. C variantı elinən sürün var, daha düzdür. Palaza bürün, elinən sürün. C variantı doğrudur. Dördüncü sual 100 manat. Alimin şərəfinə adlandırılan vahid hansıdır? A. Ton. B. Metr. C. Pascal. D. Litr. C variantı Pascal. Mənə gəldi. C. Pascal. Bu təzyiqin vahididir Pascal. Fransız alimi Blaise Pascal'in şərəfinə adlandırılır. Düzdür. Beşinci sual və 200 manat. İlk itirilməyən məbləğ. Uğurlar Mehman Məlim. Sağ, sağ olun, təşəkkür. Nizami Gəncəvinin ədəbi qəhrəmanı Fitnə hansı heyvanı boynunda gəzdirirdi? A. Şir. B. Öküz. C. Pələng. Yoxsa D. At. B variantı öküz. Elə yadınızda qalıb. Bəli, oxumuşam. B. Öküz. Cavan olanda. Bu hekayə cavanlıqda oxuduğunuz 7 gözəldən. Doğrudur. Mehman müəllim, ilk 200 manatın sahibisiz. Təbrik edirəm. Gözəl məbləğ. Və bu məbləğ itirilməyən məbləğdir. Deyin mənə, 200-ü qoyaq qırağa, 100 bini qazansaz, siz bu pulla nə edəcəksiniz? Bölüşərdim. Kimlə? Dostlarımla, yoldaşlarımla. Bir arzum da var, onu həyata keçirərdim. Arzu nədir? O şeydir, onu demək istəmirəm. 100 bini qazansaz da deməyəcəksiniz? Yox, yox, deyəm mən. Haa. Ayrıca olaraq başqa yerdə deyərəm, burada demək. Təklikdə. Təklikdə. 6-cı sual. 6-cı sual. 300 manatı itirilməyən məbləğ kimi təyin edəyimi? Deyilir. Yaxşı. 300 manatlıq sual. Aşağıdakılardan hansı sadə ədəd deyil? A. 2 B. 3 C. 4 D. 5 Tamaşasının köməklə istifadə edəyək. Aa, bu faktı deyə sən unutmuşsuz deyə olan köməyinə ehtiyac duyuruq. Hörmətli tamaşaçılar, bu suala cavab tapmaqda bizə kömək olun. Aşağıdakılardan hansı sadə ədəd deyil? Sual bu dəfə belədir. Əlinizdəki pultlarda A, B, C, D olaraq ya A, 2 variantını, ya B, 3 variantını, ya C, 4, ya da D, 5 variantını seçə bilərsiniz. Səs vermə başlasın. Mehman Məlim, tamaşaçılarımız deyir ki, C4-ü seçin. Seçək 4-ü C-ni. Tamaşaçılarla inanaq. İnanırıq və seçirik C-ni. Xatırladıram ki, sadə ədəd yalnız özünə və 1-ə bölünən ədəddir. 4 isə 1-ə, özünə, bir də 2-yə bölünür deyə bu sualın doğru cavabıdır. C4. Yaxşı, növbəti sual. Hə, bir avuçluq oldu. Niyə? Bu mənim üçün, belə, itirilməyən məbləğ deyəm. Yox, ehtiyac yoxdur. İtirilməyən məbləğ kimi təyin etmirik, hə, 7-ci sual. 400 manat uğrunda yarışırıq. Sual. Bakı Musiqi Akademiyasının qarşısında hansı bəstəkarımızın heykəli var? A. Üzeyir Hacıbəyli. B. Niyazi. C. Qaraqarayev. D. Müslüm Maqamayev. Olsun A. Üzeyir Hacıbəyli. A. Üzeyir Hacıbəyli cavabını verirsiniz. Və bu doğru cavabdır. Bakı Musiqi Akademiyası onun adını daşıyır. Beləcə 400 manat sahibi oldunuz.
Növbəti sualdakı 750 manatı itirilməyən məbləğ kimi təyin etmək istəyirsinizmi? Yox, istəmirəm. O zaman 8-ci sual, iki köməyiniz qalıb. Mehman Mərum, 1889-cu ildə çəkilmiş, kəsilmiş qulaq və qəlyanla avtoportret rəsim əsərinin müəllifi kimdir? A. Rembrandt, B. Van Gogh, C. Gauguin, D. Cézanne. Kəsilmiş qulaq. Bu ola bilər ya Rembrandt, ya Van Gogh, ya Gauguin, ya da Cézanne. Dəlləliyə siz götürək, dəlləliyə. Yəqin Gauguin'da olmasa Sezan olar. Mən belə başa düşürəm. Dəlləliyə köməkdir. Olsun, olsun. Mən kompüterdən iki səhv variantı yığışdırmağı xahiş edirəm. Dəlləliyə köməkdən istifadə etməyin zamanıdır. Ümidiniz olan iki ad getdi. Rembrandt yoxsa Van Gogh? Van Gogh. Ağır suallar, 8-9. Söhbət 19-cu əsrdən gelir. Açıq deyim, mən cavabı bilirəm. Ona görə sizin oyununuzu lap həyəcanlı izləyirəm. Hərdən elə sual olur ki, cavabını bilmirəm. Bunun cavabını bilirəm deyə sizin oyunu izləmək lap maraqlı olur. Mehman müəllim. Rembrandt. Van Gogh. Rembrandt yoxsa Van Gogh? Van Gogh. Son qərarınız? Son qərar. Rembrandt 16-cı əsr, 17-ci əsr. Van Gogh. Deyəsən, biraz sonra olub Van Gogh. Bunda qoy B variantı Van Gogh olsun. Bu son qərardır. Olsun. B. Van Gogh deyirsiniz. Bu rəsm əsərinin müəllifi bayaq adı çəkilən Gauguin'lə bir mübahisə yaşamışdı və bundan dolayı keçirdiyi əsəb gərginliyi onun o öz qulağının sırğalıq deyirlər hissəsi onu kəsmişdi. Bu hafta portretdə də özünü əbədi həkk edib. Van Gogh-dur. Həyəcan keçdi, yəni. Amma yəqin ömürlük qulağınızda sırğa edəcəksiniz, necə deyərlər bu faktı. 9-cu suala çatdıq. 1500 manat uğrunda oynayacaq. Bu 1500 manatı necə itirilməyə məbləğ kimi təyin etmək istəyirsinizmi? Oyun daha gərgin yox, getməyə başladı. Yox. Amma hələ də siz onu itirilməyən məbləğ təyin etmişsiniz. Xatırladım ki, cəmi bir köməyiniz qalıb. Dosta zəng. Yaxşı dostlar da olur. Yaxşı. Baxaq, görək. Növbəti sual. 1973-cü ildə mühəndis Martin Cooper ilk dəfə mobil telefondan kimə zəng vurmuşdu? A. Həyat yoldaşına, B. müəlliminə, C. rəqib həmkarına, yoxsa D. nənəsinə. Belə bir şey etmişəm, mən bilə rəqib həmkarına zəng edirəm. Nənəsi. Siz kimə zəng vurardınız ilk mobil telefon ixtiraçısı olsaydınız? Müəllimi. Müəllimə də zəng eləmək olar. Bu müəllim olur. Martin Cooper. Gəlin, belə deyək də, bu sual yəqin ki, hansısa məntiqi sualdır. Sadəcə hansı məntiqlə yola çıxmaq lazımdır? Həyat yoldaşına yəqin ki, yox, zəng etməz. Nənəsinə də zəng eləməz. Ya müəllimi, ya rəqib həmkarıdır? Ya müəllimdir, ya da rəqib həmkarıdır. Acıq vermək üçün ona, sevindirmək üçün müəllimlə. Sevindirmək üçün müəllim, o belə olur. Mən hesab edirəm, rəqib həmkarı olar. C, rəqib həmkarı. Mən elə hesab edirəm. Bu cavabı vermək istəyirsiniz?
İstəyirəm bunu seçim. Nə mane olur? Sevincindən həyat yoldaşına da zəng edə bilər. Ama böyle bir şey var. Məni necə eşidirsən sualını vermək üçün həyat yoldaşına ola bilər? Bəli, bəli, bəli. Bəyəxud. Evə gələndə nə alım? Ha, evə gələndə nə alım? Pazardan gəlim yoxsa başqa yerdir. Həm İhman müəllim. Həyat yollar. Rəqibə həmkarı seçmək olar. Olsun laf, son qərar olsun, ey müəllim. C. Rəqib əmkarı. O zəng vurub, həmin adama demişdi ki, bir sən ardan zəng edirəm. Əsl mobil telefonla. Bu sözləri kimə deyərlər? Rəqibə deyərlər mənə ya. Düz deyirsiniz. Doğru buyurursunuz. Amma Fatih müəllim, niyə mən çətin suallar verir sizə, siz mənə? Mən? Vallahi. Mən sizə bir dənə sualım var. Növbəti 3000 manatı itirməyən məbləğ kimi təyin edək ya yox? Qalan suallar hamımız üçün... Ağır suallar oldu. Ağır suallar düşünürsünüz. Mən hiç təsəvvür edəmədim mən şeylə. Amma ağır-ağır deyə-deyə gəlib 3000 manata çatdınız. Məntiqlə gedirik, tamam. Yaxşı, 10-cu sualı oynayaq. Oynayaq. 10-cu sualın 3000 manatını itirməyən məbləğ kimi təyin etmək istəyirsinizmi? 3000 manatı? Bəli. Hə, onu təyin edək. Bunu itirməyən məbləğ kimi təyin edək. 3000 manat. Aha. 10-cu sual. 10-cu sual. Verilişin vaxtı bitdi. Verilişin vaxtı bitdi. Sizin oyununuz isə davam edir. Çox təəssüf. Bir həftədən sonra burada vədəniz var. Görüşəcək və oyuna davam edəcək. Hörmətli tamaşaçılar, siz də yəqin həvəsləndiniz. Gəlib oynamaq istəyirsinizsə 055-253-1199 nömrəsinə WhatsApp-la özünüz barədə yazın. Anketinizi görüb sizi çağırmaq ehtimalımız var. Bəli, var. Gəlin milyonların şovuna.